hayat yoldaşından paylaşım. Bu da son. Bizim üçün son, bizim üçün bitiş, bizim üçün ən axır dayanacaq. Sənin üçün isə yeni bir başlanğıc, yeni dostlar, layiq olduğun mühit, layiq olduğun sirdaşlar. Bunu ötən gün səhər saatlarında Ürək tutmasından dünyasını dəyişən Qafqaz müsəlmanları idarəsinin Qazlar şurasının üzvü, ilahiyatçı Hacı Şahin'in həyat yoldaşı Ayten Həsənzadə sosial şəbəkə hesabında qeyd edib indiyanında əhlibeyt peyğəmbər dostları var bir ömür imam hüseynindədin indidut ağanın əllərindən ürəyin əbədi qülsün əsl dostların yığılıb indi ətrafına amma bizi dostsuz sirdaşsız qaldı baxı hacı üzü dönsün ayrılığın dost itirmək nə ağır acı imiş mən bu həyatda nə uğur qazanmışamsa sənin məsləhətlərinə qulaq asaraq sənin düsturlarına əməl edərək qazanmışam kitabı, İslamı, insanları, insanlığı, yaxşılığını, mərhəməti bizə sevdirən insan. İndi sayəndə ölümü də sevməyə başladıq. Haqqını halal et bizə. Mən elə düşünürdüm ki, sən 90 yaşında da o minbərdə ağ saç, ağ saqqalınla xütbələr edəcəksən. Allah səni şəfaət mərtəbəsinə uçatsın. Bizim hamımızı şəfaət edəsən, Allah sənə rəhmət eləsin deyə Hacı Şahin xanımı qeyd edib.